Ana bəy, indi necə hesab edirsiniz? Yəni bu təkcə belə deyək, bu məsələ təkcə Əziz Oruzovla bağlı deyil. Yəni Azərbaycanda çoxlu sayda jurnalist var. Həmçinin bundan da başqa siyasi fəallar, partiya funksionerləri də həbsdədir. Yəni bu həbslər sizcə davam edəcək, yoxsa bu hər hansısa bir formada bu həbslər dayanacaq və biz, yəni jurnalist, vətəndaş cəmiyyəti olaraq neynəməliyik, hansı addımları atmalıyıq bu mövzuda? Mən təkrar olaraq deyim ki, əslində əlbəttə Azərbaycanda son zamanlar çox ciddi bir fərq yaranıbdır əvvəlkilərlə müqayisədə. Bu da davamlı şəkildə insanların repressiyaya məruz qoyulmasıdır. Yəni hazırda Azərbaycanda ölkə vətəndaşları fərqi yoxdur ki, onlar müxalif fikir sahibidirlər. Yetər ki, onlar müstəqil fikir sahibi olsunlar və bunu ifadə edəcək qədər cəsarət sahibi olsunlar. Onların hamısı repressiyaya məruz qala bilərlər və bu nöqteyi nəzərdən də siyasi partiya nümayəndələri də burada, bloggerlər də bura aiddir, çox sayda jurnalistlər də bu siyahıya aiddirlər ki, dini qurumların nümayəndələri də bura aiddirlər. Yəni bu siyahının sonsuza qədər heç bir fəaliyyətlə məşğul olmayan, lakin özünü küçədə, sosial şəbəkələrdə, şəhərdə, parkda ifadə edən bir şəxs də hal-hazırda bu problemlərdən üz-üzə qala bilər və bu gerçəklik də əslində. Gerçəklik budur ki, Azərbaycanda repressiya zəncirini o qədər davamlı tutublar ki, o qədər gücləndirirlər ki, bu repressiyanı və bizim eləyə biləcəyimiz budur ki, biz bu proseslərə fərd olaraq yanaşmamalıyıq. Mən yanaşmayacağım ki, bu proseslərdə həbs olunan bir partiya nümayəndəsidir, bir jurnalistdir, bir bloggerdir, mənim qardaşımdır, dostumdur, qohumumdur, əmim oğludur, yox. Bu prosesləri dayandırmağa çalışmaq lazımdır ki, ümumiyyətlə proseslər dayanmayınca bu bir qapı döyülməsidir və hər kəsin qapısı bir gün döyüləcəkdir. Ona görə mən hesab edirəm ki, bizim eləyə biləcəyimiz budur ki, biz var gücümüzlə mübarizə aparmalıyıq. Bu mübarizəni apararkən qətiyyən hissə qapılmalı deyirik. Bu mübarizəni apararkən qətiyyən vətən sevgisindən vaz keçib daha çox qisasçılığa meyil etməli deyirik. Eləyəcəyimiz bu olmalıdır ki, biz tutduğumuz yolda Azərbaycan cəmiyyətini maarifləndirib, Azərbaycan dövlətini inkişaf etdirmək yolu ilə Azərbaycanda inkişafa nail olunmasını, Azərbaycanda dövlət quruculuğunun Avropa səviyyəsində, Avropa standartlarında qurulmasına nail olmaq üçün ancaq çalışmalıyıq və fikirlərimizi yaymalıyıq. Çünki bu gün 100 il bundan əvvəl məsələn Əli bəy Hüseynzadə, Əhməd bəy Ağayev, Topçubaşov bunlar bir çox qəzetlərdə öz fikirlərini yaymaqla məşğul idilər. Azərbaycan Cumhuriyyətini qurmamışdan hələ öncə. Tutaq ki, Misirdə bir İttihadi Türk adında qəzet dərc olunurdu. Ora material göndərirdilər ki, qoy orada bizim bir yazımız çap olunsun. Amma bugünkü gün biz yenə də bizim bir çoxumuz, bəlkə də çox yaxşı ideya sahibi olan bir çoxumuz, biraz özümüzü geri çəkilmiş hesab edirik, cəmiyyətimizə mesaj vermirik, insanlarımızla az təmasda oluruq. Əslində bizim istədiyimiz nədir? Azərbaycanda qisasçılıq deyil ki. Bizim istədiyimiz Azərbaycanda insanların bir qisim təbəqəsinin məhv olub digər qisim təbəqəsinin yaşaması deyil ki. Bizim istədiyimiz odur ki, Azərbaycanda normal cəmiyyət olsun. O cəmiyyət olsun ki, o cəmiyyətdə hər bir kəs özünü tapa bilsin. Məsələn, mənim anama işgəncə verən, mənəvi işgəncə verən müstəntiq. Bu müstəntiq sabah övladlarını oxutmaq üçün sizi hara göndərəcəkdi? Misirə, İraqa, Səudiyyə Ərəbistanına, yoxsa Avropa ölkələrinə? Avropa ölkələrinə. Sabahlarım o xərçəng xəstədən tutulanda həmin adam müalicə üçün hara gələcəkdi? Təbii ki, Avropaya. Avropaya. Gəzmək üçün hara gəlir o, həmin o müstəntiq, həmin o haram pulları yığmış müstəntiq? Həmin Hamısı o Avropaya haram gəlir. formada haram qərarlar verən məhkəmə hakimi. Hara gələcək onlar? Avropaya Hamısı Avropa, gəlməyəcəklər. Sabah Amerika'ya. hakimiyyətdən vurulan bu məmurlar, hansı ki özləri sonuna qədər bu xalqın sərvətini talamaqla məşğul idilər. Elə belə ki sonuna qədər davam edəcək bu proses. Onlar harda qəlb sızınacaq tapırlar? Ərəb ölkələrində, Afrika ölkələrində, yoxsa Avropada, Amerika'da? Əlbəttə inkişaf Təcrübə etmiş. göstərir ki, hamısı Avropaya, İstədiyimiz Amerika'ya gedir. Azərbaycan elə bir inkişaf etmiş cəmiyyət sahibi olsun ki, bu cəmiyyətdə hər kəs özünü tapa bilsin. Və sabah o müstəntiq, əlbəttə ki bu tam mümkündür və baş verə elə insanların həyatında bu hər bir kəs, hər bir insanın həyatında ola bilər, qəzaya düşüb öləcəkdir. Onun övladları yetim qalacaqdır. Amma Avropa kimi bir ölkə sahibi olsaq, onun övladlarının atalığı dövlət eləyəcəkdir. Biz istəyirik ki bizim güclü dövlətimiz olsun. Güclü məmurlar yox, xalqı talayan məmurlar yox. Bunun üçün çalışırıq. Ona görə mən fikirləşirəm ki, Azərbaycan cəmiyyətini biz bunu hazırlamalıyıq, buna oyatmalıyıq ki,
Azərbaycanda nə qədər güclü dövlət olsa, onun vətəndaşları o qədər güclü olacaqlar. Azərbaycanda məmur ordusu nə qədər güclü olsa, amansız olsa, onun vətəndaşları o qədər əzilən, onun vətəndaşları o qədər bədgüman, onun vətəndaşları o qədər də hirsli olacaqlar onlara qarşı. Mənim qısa konsepsiyam, qısa fikrim bununla bağlı, bax, bu ümumiləşdirib ifadə eləyərdim.